Sən azadsan Şuşa. Bu cümlə böyük zəfərin müjdəçisiydi. Bu cümlə həm də haqqın, ədalətin yerini tapmasının göstəricisiydi. Məhz Şuşa işğaldan azad olunduqdan sonra Ermənistan ağ bayraq qaldırdı. Azərbaycan isə öz şanlı qələbəsini tarixə qızıl hərflərlə yazdı. Bugün, yəni 8 noyabr Azərbaycan 4-cü ildir ki zəfər gününü qeyd edir. 44 gün davam edən tarixi savaş məhz bugün məntiqi sonluğunu tapdı. Şanlı zəfər gününün 8 noyabrda qeyd olunması isə heç də təsadüfü deyil. Məhz bu tarixdə Azərbaycan Prezidenti İlham Əliyev böyük fəxarət və qürur hissi ilə Şuşa şəhərinin işğaldan azad edilməsinin xəbərini verdi. Şuşa şəhəri işğaldan azad edildi. Şuşa bizimdir, Qarabağ bizimdir. Dövlət başçısının Şuşa müjdəsi həm də böyük zəfərin ilk qığılcımı sayılır. Çünki Şuşa şəhərinin işğalçılardan təmizlənməsi illərdir yaradılan saxta miflərin birdəfəlik silinməsinə səbəb oldu. Azərbaycan ordusu misilsiz əməliyyatla geri dönüşü olmayan qalibiyyətə imza atdı. Elə ona görədir ki, hərbi ekspertlər hələ də Şuşa uğrunda gedən döyüşün möhtəşəmliyindən bəhs edirlər. Hətta bu əməliyyatı ordumuzun şah əsəri adlandırırlar. Azərbaycanın qəhrəman xüsusi təyinatlıları deyərdim ki, öz peşəkarlığı və döyüş əzmi nəticəsində Şuşanı işğaldan azad etdi və xüsusilə də hər hansısa bir ağır silahlardan istifadə etmədən bunu həyata keçirmək iki qat qəhrəmanlıq tələb edir. Dağları aşaraq Şuşaya qədər yol keçmək və eyni zamanda şəhər daxilində bu döyüşləri apararaq sayca az olmasına baxmayaraq düşmən üzərində qələbə qazanılması əlbəttə ki, dünyanın hər tarixində deyəlim ki, qızıl hərflərlə yazılmış bir əməliyyatdır. Ermənistan üçün psixoloji bariyer olan Şuşa artıq azad idi. Geriyə isə yol yox idi. Azərbaycan əskəri postunda möhkəm dayanmışdı. Bunu anlayan Ermənistan ağ bayraq qaldıraraq təslim oldu. Hüquqi dillə desək, kapitulyasiya aktına imza atmaqla məğlubiyyətini etiraf etdi. 2020-ci ilin noyabrın 10-unda üçtərəfli bəyanata imza atıldı. Ağdamın, Kəlbəcərin, Laçının döyüşsüz, silahsız qaytarılması ilə bağlı öhdəlikləri vardı. Daha sonra 4 kəndin qaytarılması ilə bağlı qeyri-anklav kəndlərin. Yəni, bugün də Ermənistanın üzərində öhdəliklər durur və həmin öhdəliklərdən 100 yolla boyun qaçırmağa cəhd göstərir. Amma Ermənistan tərəfi həmişə bunu yadında saxlayacaq ki, o Azərbaycanla sadəcə məğlub olmayıb. O Azərbaycanla kapitulyasiya səviyyəsində məğlub olub. Və tam qələbə qazanan Azərbaycan Ermənistanı o kapitulyasiya aktını imzalamağa məcbur edib. Bugünü qeyd edərkən, onu da vurğulamaq lazımdır ki, Şuşa həm zəfərin müjdəçisi, həm də Azərbaycan xalqının milli sərvətidir. Təsadüfü deyil ki, Prezident İlham Əliyevin 2021-ci il mayın 7-sində imzaladığı sərəncama əsasən Şuşa şəhəri Azərbaycanın mədəniyyət paytaxtı elan edilib. 28 il düşmən əllərində əsir qalan Şuşa indi ölkə mədəniyyətinin incisinə çevrilib.